Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Space TV və 125 saylı məktəbin yaxınlığında əsasən Ələsgər Ələkbərov və Mikayıl Müşfiq küçələrinə düşən evlərin sökülüb, yerində yeni yaşayış binalarının tikintisi planlaşdırılır. Hazırda evlərin sakinləri ilə danışıqlar aparılır. Sakinlərə evlərinin əvəzinə yeni binadan mənzillər və yaxud pul təklif olunur. Sakinlər bildirirlər ki, özəl tikinti şirkətinin nümayəndələri onlarla danışıqlar aparıb. Danışıqlarda sakinlərə mənzilin kvadratına görə 1500-3000 manat arası pul təklif olunur. NATO-nun baş katibi Jens Stoltenberg Rusiyanın Ukrayna sərhədlərindən və qanunsuz ilhaq etdiyi Krımda cəmləşdirdiyi ordunu geri çəkməsindən məmnuniyyət duyduqlarını və vəziyyəti yaxından izləməkdə davam edəcəklərini bəyan edib. Publikas Telegraf.com-a istinadla xəbər verir ki, Slovakiya baş naziri Edward Hegerlə NATO qərargahında görüşən Stoltenberg keçirdikləri mətbuat konfransında Rusiyanın davranışlarından danışıb. Rəsmi Bakı dirəniş göstərsə, Moskva istəyinə çata bilməyəcək. Azərbaycanın müstəqillik əldə etməsindən keçən 30 il ərzində Rusiya ilə münasibətləri heç də həmişə hamar olmayıb. Hazırda da bu münasibətlərdə gərgin mərhələlərdən biri yaşanır. Rusiyanın Qarabağdakı sülhməramlı missiyası əksər hallarda ona verilən səlahiyyətləri nümayişkənarına şəkildə aşır. İskəndər M skandalı ilə bağlı Rusiya mediasında müşahidə olunan anti-Azərbaycan ritorikası ilə bütün bunların təsadüfü olmadığını, yeni təzyiq kampaniyasının başladığını göstərir. Aspolitika info bu mövzu ətrafında Yeni Nəsil Jurnalistlər Birliyinin sədri təhlilçi Arif Əliyev ilə söhbətləşib. Arif bəy, hələ 1990-cı illərdən başlayaraq siyasi proseslərin içində olmuş şəxs kimi Rusiyanın Azərbaycanın təzyiqlərini müşahidə etmişsiniz. Elə hazırda da üzdə görünməsə də, alt qatlarda Rusiya ilə Azərbaycan arasında gərginliyi müşahidə olunur. Sizcə Moskva-Bakı münasibətlərində nə baş verir? İndi belə şərait yaranıb ki, Qarabağda Rusiyanın məsuliyyət zonasında qalan hissə əslində məsuliyyətsizlik zonasına çevrilib. Bu, təbii ki, Azərbaycanı narahat etməyə bilməz. Rusiya istədiyi şəxsi ora buraxır, istəmədiyini yox. Bu yaxınlarda jurnalistlərin etirazı olmuşdu ki, bizi buraxmırlar, amma diplomatlar xarici ölkə nümayəndələri ora sərbəst keçib gedirlər. Digər tərəfdən bir neçə gün əvvəl orada Rus sülhməramlarının gözü qarşısında Azərbaycan bayraqlarının yandırılması baş verib. Dövlətin öz ərazisində öz bayrağının yandırılması və buna sülhməramlı missiyanın etinasız münasibəti və digər hallar əslində çox şeydən xəbər verir. Təsəvvür edin, Azərbaycanda Rusiya bayrağı yandırılsaydı, Rusiya buna necə münasibət göstərərdi? İskəndər M raketlərinin ortaya çıxması da elə-belə deyildi. Müəyyən şəraitdə bəlkə də Azərbaycan bu faktın üzərinə getməzdi. İlkin mərhələdə Azərbaycan lideri bu barədə məlumat olmadığını söyləmişdi. Amma indiki halda bir çox məsələlər tamamilə açıqdır və əksər məsələlər hökumətə bəllidir. Azərbaycan rəhbərliyi də deyir ki, biz Rusiyadan cavab gözləyirdik. Onlardan bir suala cavab istəyirdik. Onlarsa bizə başqa məsələyə dair cavab verirlər. Bir çox məsələlərin açıq olduğunu deyəndə həm də onu nəzərdə tuturam ki, 2016-cı ildə açıq İskəndərlərin İrəvana ötürülməsi məsələsi gerçəkləşmişdi. Sonradan bu silah İrəvandakı hərbi paradda da nümayiş etdirildi. O vaxt Rusiya mediası bu barədə yazmışdı. Maraqlıdır ki, o zaman Rusiya Ermənistana 200 milyon dollarlıq kredit açsa da, təkcə bu silahın qiyməti kredit məbləğindən daha artıq idi. İndiki şəraitdə bizim gördüyümüz gərginlik Azərbaycanın Rusiyanı öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsinə məcbur etmək cəhdidir. Tərəflər elan edir ki, 10 noyabrda imzalanan razılaşmanın bütün bəndləri yerinə yetirilir. Amma biz diqqət edəndə görürük ki, ermənilərin 3 rayondan çəkilməsindən başqa heç bir şərt yerinə yetirilmir. İstər kommunikasiya xətlərinin açılması, istər erməni silahlarının ərazidən çıxarılması və s. Kremlin Jirinovskidən Duginə, Slovyandan Simonyana qədər əksər təbliğatçılarının anti-Azərbaycan çıxışları, mesaj və təhdidləri çoxalıb. Sizcə bununla Rusiya hansı məqsədi güdür və bizdən nə istəyir? Məncə Rusiya Amerikalılardan fərqli olaraq öz istədiklərini çox açıq şəkildə bəyan edir. Prezident Putin sonuncu çıxışında da nə istədiklərini faktiki olaraq dedi. Bunu Azərbaycana və Cənubi Qafqaza tətbiq etsək görərik ki, əsas istək Rusiyanın bu bölgədə hegemonluğunun Azərbaycan tərəfindən qəbul olunmasıdır. Bunun üçün Avrasiya İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Rusiyanın əlində işlək alətdir. Bəllidir ki, hər iki təşkilatda söhbət ancaq Rusiyanın idarə etməsindən və liderliyindən gedir. Əslində, biz bunu elə sonuncu Qarabağ müharibəsində də gördük. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü kimi, məsələn, Qazaxıstanın bu prosesə qoşulmasının fərqində deyildi. Eləcə də Belarusdan reaksiya və mövqe tələb etmir.
bilmirdi. Söhbət ancaq Rusiyadan gedirdi. Eyni ilə Avrasiya İttifaqı da Rusiyanın hegemonluq və iqtisadi şərtlərini diktə etdiyi qurumdur. Sözsüz ki, Rusiya Azərbaycanı da cəlb edib. Bu dairəyə salmaq istəyir. Məncə, rəsmi Bakı bu məsələlərdə direniş göstərsə, Moskva istəyinə çata bilməyəcək. Baxmayaraq ki, qoşunları Qarabağdadır. Onun bu məsələdə Azərbaycanın təsir imkanları o qədər də böyük deyil. Fikrimcə, Rusiyadan çəkinməyə ehtiyac yoxdur. Hətta bəzi məsələlərdə əlverişsiz vəziyyətdə olsa belə, Nikol Paşinyanın atdığı addımlarla Rusiyaya müqavimət göstərməsinin şahidi oluruq. Ona görə də, məncə Azərbaycan əgər öz mövqeyində möhkəm dayansa, Rusiya arzusuna nail ola bilməyəcək. Yəqin razılaşarsınız ki, Azərbaycanın öz mövqeyində möhkəm dayanması üçün müttəfiqlərə ehtiyacı var. Bəziləri Türkiyə ilə daha çox yaxınlaşmağı, bəziləri isə manevr imkanlarını genişləndirmək üçün qərblə əlaqələri fəallaşdırmağı vacib sayır. Sizin bu mövzuda fikirləriniz necədir? Əvvəla qeyd edim ki, Azərbaycan Türkiyəyə kifayət qədər yaxındır. Bütün istiqamətlərdə inteqrasiya səviyyəsi böyükdür. Azərbaycanın Türkiyəyə arxalanması kimi, elə Türkiyənin də Azərbaycana arxalandığı faktdır. Ölkələrimizin bütün məsələlərdə bir-birini dəstəkləməsi aşkar görünür. Azərbaycan nə etməlidir məsələsinə gəldikdə düşünürəm ki, Azərbaycanın hərbi səviyyədəki üstünlüyü diplomatik sahədə müəyyən dərəcədə əldən verilir. Konkret nəyi nəzərdə tutursunuz? Təsadüfü deyil ki, ermənilər ruhlanaraq itirdiyimiz əraziləri Azərbaycandan diplomatik yollarla geri alacağı, Qarabağı bərpa edəcəyik deyirlər. Mənim fikrimcə, Azərbaycanın diplomatiyası bu məsələlərdə daha fəal və aqressiv davranmalıdır. Bir çox məsələlər var ki, onların beynəlxalq gündəmə çıxarmaq lazımdır. Elə məsələlər var ki, o istiqamətdə daha təşəbbüskar olmaq faydalıdır. Təəssüflər olsun ki, bizim siyasətimiz ermənilərin ortaya atdığı tezislərə qarşı mübarizə aparmaqla məhdudlaşır. Məncə, hərbi sahədəki güclü əməliyyat diplomatik sahədə də davam etdirilməlidir. Eyni zamanda bir vacib məqamı da deyim ki, hansı ki bu açıq nəzərə çarpır. Hərbi əməliyyatlar dövründəki informasiya fəallığını Azərbaycan xeyli dərəcədə azaldıb. Bu niyə baş verdi? Çünki Azərbaycanın informasiya strukturları ümumiyyətlə bu şəraitə hazır deyildi. Buna köklənməmişdi. Bizim müharibə zamanı əldə etdiyimiz informasiya üstünlüyünün böyük bir hissəsi prezidentin müsahibələri və Hikmət Hacıyevin fəallığı sayəsində əldə olunmuşdu. Amma indi hərbi əməliyyatlar yoxdur. Ortada iki əsas güc var. Diplomatik güc və informasiya sahəsindəki güc. Hər ikisində də zəifliklər yavaş-yavaş üzə çıxır. Hələ oktyabrın əvvəlində müharibənin nəticəsi aydın idi, lakin Ermənistanda siyasi qüvvələr döyüş fəaliyyətlərinin tez bitməsi ilə bağlı konsensus əldə edə bilmədilər. Publikas Axarazi Sinadla xəbər verir ki, bunu Qarabağdakı separatçıların lideri Araya Qarutunyan deyib. O, həmin dövrdə Ermənistanda bir çox siyasi qüvvənin müharibənin dayandırılmasını satqınlıq hesab etdiyini bildirib. Arutunyana görə müharibədə məğlubiyyətin əsas səbəbi Ermənistan rəhbərliyinin 1994-cü ildən sonra dünya təcrübəsindən dərs çıxara bilməməsidir. O, həmçinin Ermənistan rəhbərliyinin zamanında ermənilərin böyük hissəsinin Qarabağdan getməsinə izin verdiyini ciddi səhv adlandırıb. Qeyd edək ki, 1989-cu ilin məlumatına görə keçmiş Dağlıq Qarabağ Muxtar Respublikasında 145 min erməni yaşayıb. 2020-ci ilin 27 sentyabruna qədər isə rəsmi rəqəmlərdə Ermənistan Dağlıq Qarabağda 139 min erməninin yaşadığını iddia etsə də, real rəqəm 60 min idi. 44 günlük müharibə zamanı ermənilər Azərbaycan ərazilərini tam tərk etmişdilər. 14 noyabr 2020-ci ildən başlayaraq Rus sülh məramları ermənilərin Qarabağa daşınmasını və onların məskunlaşması üçün bütün tədbirləri həyata keçirməyə başladı. Rəsmi məlumata görə Qarabağa 14 noyabrdan etibarən ümumilikdə 52 min erməni gətirilib. Lakin gətirilənlərin bir qismi Ermənistan və Rusiyaya gedib. Hazırda Qarabağda 30 min civarında erməni yaşadığı bildirilir. Zəngəzur dəhlizi ilə bağlı Hraparak qəzeti maraqlı proqnoz irəli sürüb. Axaraz xəbər verir ki, qəzet proqnozunu bu cür sıralayıb. Tezliklə, sünik iki tərəfli dəmir yolu və magistral yolların inşası üçün nəhəng tikinti sahəsinə çevriləcək. Azərbaycan və Türkiyə qoşunları geniş miqyaslı inşaat işlərində iştirak edən minlərlə Azərbaycanlı və türk işçinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycanla Naxçıvan arasında müvəqqəti olaraq yerləşdiriləcək. İnşaat işləri bir il ərzində başa çatacaq. Daha sonra müvəqqəti gələn qoşunların qalması üçün ərazidə hərbi bazalar quracaqlar. Bölgədəki erməni əhali də təhlükəsizlik səbəblərinə görə boşaldılacaq. Bakıda və Abşeron yarımadasında aprelin 29-da havanın dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yeni sabahı verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək, gündüz arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-13, gündüz 18-23, Bakıda gecə 11-13, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu nisbi rütubət gecə
gecə 60-70, gündüz 45-50% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 23-28, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, sabah Abşeron yarımadasında xəzri küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da meteosəs insanlarda narahatlıq hissi yarada bilər. Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişəcəyi ilə bağlı xəbərdarlıq da yayıb.